Bismillahirrahmanirrahim. Aziz ve değerli Müslümanlar, Allah Resulü sallallahu aleyhi ve sellemin hayatından ikinci dersimiz. Allah Resulü sallallahu aleyhi ve sellemin nesebini bilmek. Söyleyirler ki, onun nesebi yer üzünün en üstünüdür. Şeref baxımından nesebi zirvededir. Ümumiyyətlə, bütün peyğəmbərlər öz qövmlərinin ən şərəfli nəsillərindən çıxıblar. Necə ki, Rum İmperator Herakl, Əbu Sufyan, radiyallahu anhu, hələ İslamı qəbul etməmişdən öncə Rum İmperatoru Heraklın yanına gələndə, Herakl olan Peyğəmbər sallallahu aleyhi ve sellem haqqında bir neçə suallar verir ona. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin nəsəbi haqqında soruşur ondan. Və deyir ki, onun nəsəbi sizin aranızda hansı yerdədir, hansı məqabdadır. Və Əbu Sufyan deyir ki, o bizim içimizdə yüksək bir nəsəbə sahibdir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem Qureyş tayfasından idi və Qureyş tayfası da həmin zaman çox məşhur bir tayfa idi. Həmçin Peyğəmbər sallallahu aleyhi ve sellem atası Abdullah, həmçin Peyğəmbər sallallahu aleyhi ve sellem babası Abdülmuttalib. Yəni, bunlar məşhur insanlar idi. Və ona görə deyir ki, onun nəsəbi İçimizdə yüksək bir nəsəb sahibidir, deyir Peyğəmbər sallallahu aleyhi ve sellem. Və Herakl deyir ki, mən sənə onun nəsəbindən soruşdum. Sən də dedin ki, içimizdə yüksək bir nəsəbə sahib olan bir kimsədir. Həqiqətən də peyğəmbərlər öz qövmləri arasında yüksək bir nəsəbə sahib olaraq göndərilirlər. Hətta o Herakl da bunu təsdiq edir. Həmçində peyğəmbərlər haqqında keçən rəvayətlərdə də bu öz təsdiqini tapmışdır. Necə ki, Şuayb əleyhissalam Allah Teala onun barəsində Hud surəsində buyuranda deyir ki, Şuayb əleyhissalamın qövmü Şuayb peyğəmbərə deyir ki, əgər əşirətin olmasaydı, səni daşqalaq edərdi. Yəni sənin tanınmış nəslin olmasaydı, hörmət sahibi olmasaydı, biz səni daşqalaq edib qovlayardı. Yəni bu ayə də dəlildir ki, peyğəmbərlər yüksək nəsəb, yüksək ailədən çıxıblar. Və ona görə də öz qövmləri onlara heç bir şey edə bilmirdilər. İmam Bəğavi rahimehullah isə deyir ki, peyğəmbərliyin əlamətlərindən biri də qövmləri içərisində şərəfli bir ailəyə mənsub olmalarıdır. Bəs Peyğəmbər sallallahu əleyhi və səlləmin nəsəbi kimə gedir çatır? Peyğəmbər sallallahu əleyhi və səlləmin nəsəbi budur. Muhammed ibn Abdullah ibn Abdülmuttalib ibn Haşim ibn Abdümənaf ibn Qusay ibn Kiləb ibn Murra İbn-i Kəb, İbn-i Lüay, İbn-i Qalib, İbn-i Fihir, İbn-i Məlik, İbn-i Nadir, İbn-i Kinana, İbn-i Hüzeymə, İbn-i Mudrika, İbn-i İlyas, İbn-i Mudar, İbn-i Nizar, İbn-i Məad, İbn-i Ədnan. Ədnan Allahın Peyğəmbəri İbrahim Aleyhisselamın oğlu İsmail'in nəslindəndir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, hədisdə, şübhəsiz ki, Allah İsmail oğullarını seçmişdir. İsmail oğullarından Kinənənəni Qureyşi, Qureyşdən də Həşim oğullarını, Həşim oğullarına isə məni seçmişdir Allah Taala. İbn Kəsir rahimehullah görün necə gözəl bir söz deyir. Deyir ki, İbrahim əleyhissalamın nəslindən İbrahim əleyhissalamın iki böyük oğlu vardır. Hər ikisi də peyğəmbər idi. İshaq və İsmail. Və bilin və yadınızı saxlayın ki, İshaqdan. Bütün peyğəmbərlər İshaqdan gəlmişlər. İshaqın nəslindəndir. Ta İsa aleyhissalama kimi. İsa aleyhissalama kimi İshaqdan, yəni İbrahimin oğlu İshaq aleyhissalamla ta İsa aleyhissalama kimi bütün peyğəmbərlər o soydandır, o kökdəndir, o nəsildəndir. İsmail aleyhissalamın, yəni İbrahim aleyhissalamın ikinci oğlu İsmail aleyhissalamın isə nəslindən yalnız peyğəmbər olaraq peyğəmbərlərin sonuncusu Muhammed sallallahu aleyhi ve sellem çıxmışdır. Və salam. Peyğəmbər sallallahu aleyhi ve sellem çıxmışdır. Və necə ki onun nəslindən çox peyğəmbərlər gəlmişdir. İsrail oğullarından gələn peyğəmbərlər Məryəm oğlu İsa aleyhissalam ilə sona çatmışdır. İsmail əleyhissalama gəlincə isə ərəblər onun soyundandır və onun soyundan peyğəmbər olaraq sadəcə peyğəmbərlərin sonuncu Allah Rasulü sallallahu aleyhi ve sellem çıxmışdır. Və necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mən atam İbrahim əleyhissalamın duası və İsmail
İsa'nın deyir müjdəsiyəmdir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, İsa'nın deyir müjdəsiyəm. Bu da Allah Rasulü sallallahu əleyhi və səlləmin nəsəbi idi. İhlasla.com saytı tərəfindən təqdim olundu.